36 yaşlı repçi Nicki Minaj ərə gedib. Son xəbər azın məlumatına görə Nicki Minaj Kenneth Petty ilə ailə qurub. Musiqiçi Kenneth bir müddət əvvəl qətil və zorlamaya cəhd maddəsi ilə məhkumluq həyatı yaşayıb. Instagramda Onika Tanya Maraj Petty başlığı ilə video paylaşılıb. Minaj həqiqi soyadının yanına ərinin soyadını əlavə edib.